dəniz xərçəngi. Xəzər dənizində buğmayaqlıların xərçəngimlər sinifinin 100-dən artıq növü yaşasa da, onlardan ən geniş areala yayılmışı dəniz xərçəngidir. Bu növ xərçənglər çayda yaşayanlardan fərqli xüsusiyyətlərə malikdirlər. Çünki onlar başqa bir mühitə uyğunlaşmaq məcburiyyətində qalırlar. Dəniz xərçənginin ən yaşlısı 15 ilə kimi yaşaya bilir. Əsasən dənizin dibindəki detritlər və xırda balıqlarla qidalanırlar. Xərçənglər qida tapmadıqda hətta bir-birlərini də yeyə bilirlər. Dəniz xərçənglərinə Xəzərin hər yerində rast gəlinir. Bu növ xərçənglər əsasən dənizin sahilinə yaxın şelf zonasında və qayalıq ərazilərdə yaşayırlar. Dəniz xərçəngi də digər xərçəng növləri kimi kürü buraxmaq yolu ilə artır.